Azərbaycanlı nazirlərin Ankara səfərindən sonra Türkiyə ordusunun rəhbərliyinin bir çox generallarının Bakıya gözlənilməz səfər etməsi çox vacib və önəmli məqamdır. 102 ildən sonra Türk generallarının Bakıya yenidən gəlməsi bütün regiona təsir edəcək bir addımdır. Əslində, Ermənistan iyulun 13-də Azərbaycana qarşı provokasiyası ilə böyük bir səhv etdi və zaman bu addımın nə qədər səhv olduğunu göstərdi. Ermənilər yatmış olan bütün refleksləri oyatdı və Türkiyə ilə Azərbaycan birliyini daha da gücləndirdi. Regionda 3 müttəfiq var: Rusiya, İran və Ermənistan. Bu müttəfiqləri bir çox şey birləşdirir, amma bu müttəfiqlik Türkiyə-Azərbaycan müttəfiqliyi ilə nəticələndi. Rusiya və İranın Ermənistanı seçməsi başqa cür bitə bilməzdi. Çünki istənilən siyasi proseslərdə həmişə balans olmalıdır. Bu balans pozulanda bütün dünya gücləri bu balansın bərpası üçün hərəkətə keçməli olur. Türkiyə ordusunun Azərbaycanda təlim keçməsi və bu təlimləri izləmək üçün yüksək rütbəli Türk generallarının gəlməsi Azərbaycan artıq tək deyil, siz onu tək görə bilməzsiniz. Siz birsinizsə, biz də birik mesajıdır. Əgər Rusiya, İran və Ermənistanı birləşdirən məqam sadəcə maraqlardırsa, bizi Türkiyə ilə birləşdirən məqamlar isə daha dərin və köklüdür. Onu da qeyd edək ki, Türkiyə-Azərbaycan birliyi həmçinin bütün Türk dövlətlərinə də təsirini göstərəcək. Çünki son proseslər Türk olan Qazaq və Özbək cəmiyyətinin də Azərbaycana dəstək olduğunu aşkar etdi. Bir tək Türkmənistan cəmiyyəti öz mövqeyini tam istəyi ilə bildirə bilmədi. Amma oradakı daxili siyasi rejimi nəzərə alaraq bunun niyə belə olduğunu anlamaq çətin deyil. Amma bu təsirlər sadəcə Orta Asiya ilə bitmir. Həmçinin Rusiyanın içində olan Türk xalqları da hərəkətlənmişdi və bunun çərçivəsində İrandakı soydaşlarımızın da mövqeyi çox sərt idi. Belə bir proseslərdə xalqın və insanların mövqeyi çox önəmli olur. Çünki heç bir siyasi proses o mövqeyi nəzərə almadan hərəkət edə bilməz. Azərbaycana Rus orduları təlimə gəlsəydi, bugün gördüyümüz sevinci görə bilməyəcəkdik. Yəni, əslində, Azərbaycan xalqı Türk ordusunun gəlişinə sevinir və onu doğma sayır. Bunun əksi olduğu halda Türk generallarının Azərbaycana səfər etməsi çox güman ki, imkansız idi. Türk ordusunun Azərbaycan ordusu ilə birlikdə keçirdiyi geniş miqyaslı təlimlər yeni bir dönəmə start verdi və bir çox ekspertlərin bildirdiyinə görə bu dönəm Rusiya və İranın Azərbaycana qarşı olan əsl mövqeyini göstərəcək. Onlar tərəf seçdikcə, Azərbaycan da tərəfini seçəcək və bu seçimlərin sonunda siyasi mübarizənin kəskinləşməsi başlayacaq.